1987 yılının sonunda Moskova'da ben tuttuğum yüksek vazifelerden, yani siyasi büronun üzvü vazifesinden ve Nazırlar Sovyeti'nin sadrinin birinci muavini vazifesinden istifa verenden sonra, bir neçə aydan sonra bana karşı Moskova rehberliği tarafından, yani Sovyet İttifakı'nın rehberliği tarafından, xüsusən o vaxt Sovyet İttifakı'na başçılık eden Mikhail Gorbaçov tarafından adaletsiz hareketler başladı. Mənə əsası olmayan mətbuatda, planda tənqidlər meydana çıxdı. Məni nələrdə, nəsə də heç əsası olmayan şeylərdə günahlandırmaq istədilər. Və mən düzü bir ağır həyat devri yaşadım. ...1987-ci ildə mənim atam Heydər Əliyev geniş infarkt keçirmişdi və bir müddət xəstəxanada qaldı. Bizim ailə üçün o çox ağır bir devr idi. Çünki ondan 2 il qabaq mən anamı itirmişdim, vəfat etmişdi. Ondan sonra 2 ildən sonra bizim ailəyə ikinci zərbə dəydi. Только Гейдар Алиевич пришел в себя, врачи, а в 9-м управлении Кремлевки, так называемые, были врачи специфические, все врачи стали дружно уговаривать его подать заявление об уходе. Слушайте, ваше дело лечить меня, удивился Алиев. Я помню, однажды он мне сказал, ну хоть бы сказал мне кто-нибудь, за что? Bütün ailə üzvləri çox ağır günlər keçirmişdi. Və o vaxt ki, Sovet İttifaqı rəhbərliyi bu fürsətdən istifadə edərək onu məcburi qaydada istifaya göndərdi. Ondan sonra 1990-cı ilə qədər deyə bilərəm ki, Heydər Əliyev siyasi fəaliyyətlə məşğul olmurdu. ...90-cı ildə Azərbaycana qarşı edilən hərbi təcavüz, yəni Azərbaycanda Sovet hükümətinin başçılarının Azərbaycan xalqına qarşı ədalətsizliyi ilə əlaqədar olaraq xalqın ayağa qalxması və etirazını bildirməsi ilə əlaqədar bir ağıllı tədbirlər görməyə əvəzinə o vaxt ki Sovet hükuməti, onun başçısı şəxsən Mikhail Qarbaçov 90-cı ilin yanvar ayının 20-sində Azərbaycana bir çox qoşun hissələrini yeritdi və burada olan dinç insanları, günahsız insanları qətlə yetirdi. Azərbaycanın Bakın küçələrində qanlar töküldü. Bu bizim xalqımıza demək olar ki 20-ci əsrin əvvəlindən və xüsusən 1920-ci ildə Azərbaycanda Sovet hökuməti hakimiyyəti yaranından 90-cı ilə qədər ola bilər ki, ilk belə böyük cinayət idi, hərbi təcavüzdür. Təbii ki, mən buna dözə bilmədim
Ve Moskvada hatta o vaxt ben hastahanadaydım, hastaydım. Gelip Azerbaycanlıların toplaştığı büyük bir mitingde, Azerbaycan daimi nümayəndəliyində çıxış etdim, öz ehtirazımı bildirdim ve Komünist Partiyasını, Sovet Hükümetini, o cümleden Mikhail Gorbaçov'u elə cinayetkarlığa göre günahlandırdım. Я обвиняю Горбачева в геноциде против азербайджанского народа, говорил он. Я сидел в зале. Рядом было BBC, CNN, все радио, телекомпании всего мира. Я обвиняю Горбачева, говорил Алиев. Никогда так члены Политбюро не выступали, как Алиев в тот день. Фактически, olarak Совет rehberliğini, Komünist Partiyasını itham ederek öz sözünü bildirdikten sonra bizim aliye birinci növbədən ona ve sonra bütün aile üzlerine büyük təzyiqlər başlandı. Deyə bilərəm ki, o ümumiyyətcə siyasi fəaliyyətindən məhrum edildi. Bizim ailənin digər üzvləri, o cümlədən mən işdən qovulmuşdum. Я эту семью знаю в известной степени как бы изнутри, неофициально. Почему? Потому что с его сыном Ильхамом мы вместе учились в институте международных отношений. И я помню историю такую, когда Гейдара Алиева уволили, изгнали из состава Горбачевского политбюро, то тогда попытались достаточно жестоко поступить и в отношении его сына Ильхама. Его было дано такое негласное указание изгнать из системы Министерства иностранных дел, в которой он работал. 1982 ildən 90-cı ilə qədər Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunda müəllimlik etmişdim və mənim işimə heç bir irad olmurdu. Amma onun yanvar faciəsi ilə bağlı bəyanatdan sonra mənə açıq şəkildə bildirildi ki, mən artıq siyasi institutda tələbələrə dərs verə bilmərəm. Beləliklə, ailəmizin çox ağır günləri başladı, o cümlədən də mənim. Faktiki olaraq 6 ay müddətində mən işsiz qalmışdım, hansısa idarələrə müraciət edirdim ki, məni işə götürsünlər. Amma biləndə ki, mən Heydər Əliyevin oğluyam. Bu imtina edirdilər mənlə. Tüm bunlara görə və artıq Moskvada mənim ətrafımda yaranmış ağır mühitə dözməyərək, mən öz vətənimə, doğma torpağıma qayıtmaq qərarı aldım. Ancaq bunun da qarşısı alındı bir neçə dəfə. Buna həm Sovet hükümetinin başçıları etiraz edirdilər və demək olar ki, mənim bu hərəkətimin qarşısını alırdılar. Həm də Azərbaycanın rəhbərləri vaxtilə mənim irəliyə çəkdiyim, mənim yetişdirdiyim insanlar mənim Azərbaycana gəlməyimin qarşısını alırdılar. Он мужественно выдержал те годы политического изгнания. Он в значительной степени, конечно, сохранил вот эту, знаете, обиду на Москву. Наверное, обида – это мягко сказано. Он сохранил и помнит, как в отношении него и его семьи вели себя разные люди, которые тогда, когда он был у власти, был первым секретарем ЦК Компартии Азербайджана, а потом и первым заместителем председателя Совета Министров СССР, перед ним присмыкались, а потом, когда он был изгнан, не здоровались с ним, не давали ему руки, не давали руки членам его семьи, его сыну Ильхаму. Ильхам мне рассказывал о том, как он ему пришлось лететь из Москвы в Баку на самолете. Там летели некоторые бывшие соратники Гейдара Алиева, тоже после увольнения его отца. И они даже не считали возможным поздороваться с ним. Bir nüfuzlu adam, hamının tanıdığı, mənə zəng elədi ki, görüşək. Biz getdik akademiyanın yanında, Sabir Bağında görüşdük.
Ve görüşte bana dedi ki, aman günüdür, Heydər Əliyev gelse onu burada öldürecekler, elə təyyaranın trapında vuracaklar. Ona göre de sen tez, zəng elə, o gelmez. Mən çox çətin vəziyyətdə qaldım, gəldim evə fikirləşdim ki, mən deyim gəlməsin, onda bu neynəsin, Moskvada bunu qoymurlar qalsın, bütün planlar pozulur. Deməyim buna bu əhvalatı, deyim gəl günən, onda bunu burada qətlə yetirsinlər, onda bütün necə deyir, günah mənim üstümə düşür. Mən Əjdər Xanbabayev ilə getdim, danışdım axşam, üstü saat 4-5-də. Sonra söhbətimiz qutarmadı, vaxt təyin elədik ki, sabahları, yəni ayın 29-unda, mayın 29-unda görüşək. Saat 10-da. Saat 10-da gəldim Azərnəşrə, Əjdər Xanbabayevin otağına. Bu qapını bağladı, köməkçisinə də tapşırdı ki, mənə narahat etməyin. 12-yə də bir tədbir təyin eləmişdi, onu da dedi ki, özünüz aparın. Və burada söhbətimizi bitirəndən sonra bu başladı Moskvaya Heydər Əliyevə telefon açmağa. Я не думаю, что Гейдар Алиевич знал этого человека. Его звали Аждар Ханбабаев, директор издательства «Азернеш». Но Аждар очень хотел встретить Гейдара Алиевича. Он звонил ему несколько раз по телефону. Гейдар Алиевич, вот мы... İntelligensi, budim aerodromi, vas встречать, приезжать. Velahıra, saat böyle 3'e işlemiş, ben bundan ayrıldım. Eve kaydığında dediler ki, Əjdər zəng eləyibdi. Ben zəng elədim Azərnəşrə, dediler ki, Əjdər buradan getdi. Hara getdi? Mətbuat komitəsinə. Mətbuat komitəsinə zəng elədim, dediler ki, elə indicə buradan getdi. Hara getdi? Evinə getdi. Evin telefon nömrəsini bilmirdim. Mən Bəxtiyar Vahabzadəyə zəng elədim. Onun telefonunu mənə dedi. Mən zəng elədim həmən telefona. Elə zəng olan kimi, dəstəyə götürən kimi bir qadın axva ilə, qışqırıqla, ağlamaqla ki, vurdular, öldürdülər. Dəstəyə atdı yerə. Za noc do vozvraşeniya Aliyeva v Baku pozvonil neznakomyy chelovek bratu Aliyeva. И сказал, передайте вашему брату в Москву, его друг Ханбабаев валяется мертвый в своих «Жигулях» у своего дома. Поразительно, что это гибель, это смерть, это черная метка. Этот голос Горбачева его не остановил, он все равно приехал. O vaxt Heydər Əliyevin Bakıya gəlməyi, o vaxtki rəhbərliyi çox narahat edirdi və müəyyən yollarla bunun qarşısını almaq istəyirlər. Yadınızdadır, aeroportda bir qrup əvvəlcədən öyrənilmiş adamları yığmışdılar, onlar protest edirdilər. Ancaq ağılsız insanlardılar, onlar bir qrup ola bilər 50-60 nəfər. Bakı havalimanına gətirmişdilər ki, onlar mənə qarşı protest etsinlər. Amma onlar da bir şey edə bilmədilər, mənim qarşımı ala bilmədilər. Yəni, məni istəyirdilər ki, havalimanından Moskvaya geriyə qayıtsınlar. Bunu edə bilmədilər, məni burada, mənim yaxın adamlarım qarşılayırdılar, qardaşımıdır, qohumlarımıdır, mənimlə bərabər uzun illər işləmiş Rəfail Allahverdiyevidir. Təbii də onların o qədər bu nəqliyyat vasitələri də yoxdur, məhdududur. Rəfail Allahverdiyevin bir Volga avtomobili vardı. Mən maşını saldım içəri, bunların xəbəri yox idi, bu miting iştirakçılarının xəbəri yox idi. Tərəfdən düşən kimi Heydər Əliyevdən xahiş elədim, minsin maşına ki, oradan nələ çıxaq. Bax, eləncək, o dərvazanın qabağında bir maşın gəldi, durdu, indiyəcən yadımdadır. Deyirəm, Allah var, mən Allaha inanan adamam. Allah bizi qutardı o vaxtı. Biz gəlib dərvazadan çıxanda böyük bir zil maşını dolu daşının gəldi, saxladı dərvazanın qabağında maşını ki, biz çıxa bilməyək oradan. Uca xəbər tutmuşdular.
Biz bir çətinliklə havalimanından çıxıb şəhərə gəldik və mən qardaşımın evində yerləşdim. Demək 20-sində Heydər Əliyev gəldi Bakıya, 21-ində getdi Şəhidlər Xiyabanına və 22-sində bunlar çox böyük ultimatumlar verdilər, zəhlər elədilər, adamlar göndərdilər. Axırı Heydər Əliyev burada Bakıda ki, sən burada qalmamalısan, sən Azərbaycandan çıxıb getməlisən, heç olmasa Bakıdan getməlisən. Bakıdan ki, Moskvada qoymurlar, Azərbaycandan qoymurlar, Bakıda qoymurlar, onda ki, Naxçıvana gedir. Mənə ciddi xəbərdarlıq etdilər ki, hər mən Bakıda yaşasam, böyük təhlükə məni gözləyir, hətta terror gözləyir. Ona görə də mən 3 gündən sonra Bakını tərk etdim və Naxçıvana getdim. Tezdən, süb tezdən 6-da durduq, gəldik aeroporta və o poçta reysi idi, onun içi doluydu qazetlərlə. Orada bir səhər oturduq, heç bilmədik ki, bu gedib çatacaq, çatmayacaq bu təyyarə. Gəldik Naxçıvana, heç kəsə də xəbər eləməmişdim. Orada da mənim o qədər bir qohumum yox, bacım yaşayırdı. Onun evində yerləşdim. Naxçıvanda xalq məni çox mehribanlıqla qarşıladı. Və bütün bu mənə qarşı edilən ədalətsizliklər onları o qədər hiddətləşdirmişdilər ki, onlar çox çalışırdılar ki, məni qorusunlar, mənə mənəvi dəstək olsunlar. Ona görə də bir çox seçki dairələrindən məni həm Azərbaycan Ali Sovetinə, həm də Naxçıvan Ali Sovetinə deputat seçilmək üçün namizədliyim verildi. Doğrudur, bunun da qarşısını almaq istədilər Azərbaycanın rəhbərləri. Ancaq buna nail olmadılar. Mən həm Azərbaycan Ali Sovetinin deputatı seçildim, həm də Naxçıvan Muxtar Respublikasının Ali Sovetinin deputatı seçildim. 91-ci ilin fevral ayında birinci sessiya çağırıldı. Onda Heydər Əliyev gəldi bura. Məlumdur ki, orada nə xor kapellası, nə şov düzəltdilər. Onu da hamısını mütəllibuf eləmişdir. Və o vaxtı burada gördülər ki, Heydər Əliyevin nüfuzu, popülyarlığı, təsiri böyükdür. Heydər Əliyevi indi nə eləmək lazımdır? İndi Azərbaycandan qaytarmaq lazımdır Moskvaya. Təbidir ki, mən Azərbaycanda olan bu ədalətsizliyi, Azərbaycanda xalqa qarşı bu münasibəti, Sovet hükumətinin, kommunist rejiminin Azərbaycana qarşı ədalətsizliklərinin hamısını görürdüm və bunlara etiraz edirdim və bu etirazımı da bildirmək istəyirdim. Ona görə də Azərbaycan rəhbərliyi, hətta Moskva rəhbərliyi də çox qorxurdular ki, mən çıxış edəcəyəm və bunlar da, mən bu çıxışım da bunlara zərər verəcəkdir. Hətta mən Naxçıvandan Bakıya gələrkən, Naxçıvana Moskvadan o vaxt Dövlət Təhlükəsizlik Komitəsinin sədri Kuruçkov Qarbaçovun göstərişi ilə telefon etmişdi və mənə məsləhət verdi ki, mənim Bakıya gəlməyim məsləhət deyil, təhlükəlidir. Sonra mən gəlib Bakıda qardaşımın evində yaşayarkən o mənə yenə də telefon etdi və məndən rica etdi ki, mən Ali Sovetin sessiyasında iştirak etməyim, Moskvaya dönüm və onlar artıq mənim Moskvada yaşamaq üçün bütün lazım olan şəraitləri yaradacaqlar. Sabahsı günü səhər, səhər çay içəndən sonra Heydər bizim qohumlarla getdilər, müəyyən yer var idi ora. Telefon zəng elədi, Kuruçkov, mən danışdım Kuruçkovla. Dedim, yoxdur evdə. Bəs haradadır, dedim, bilmirəm. Bəs bura haradır, sən kimsən, dedim, qardaşıyım. Dedi ki, bəs qardaşının evində olur axı, bu hara gedir. Dedim, qardaşının evində olur, bəli, mənəm qardaşı, bizim evdə yaşayır. Ancaq böyünləri səhər, nahar eləyəndən sonra getdi. Bunun 5 qardaşı var, 3 bacısı var. İndi hansının yanına gedib, nədir, onu mən bilmirəm. Mən Ali Sovetin sessiyasına gəldim, salonda oturdum. Və müzakirə zamanı çıxış etmək üçün müraciət etdim. Yaxşı yadımdadır. Həmin sessiya zamanı mən
o cərgədə oturmuş idim və müxtəlif millət vəkilləri bu zalda yerləşmişdi. Heydər Əliyev cənabları da o cərgədə oturmuş idi. Ona söz verildikdən sonra çıxışı üçün cənab Heydər Əliyev yerindən qalxaraq tribunaya gəldi və tribunaya gələrək öz çıxışına başladı. Mən əyləşmişdim orada. Demək, deputatlar isə hansılar ki, istəyirdilər və hazırlanmışdılar deputat Heydər Əliyevin çıxışına maniyyət törətsinlər, onlar isə əksəriyyət əyləşmişdi birinci cərgədə. Demək, Heydər Əliyev isə oturmuşdu həmin cərgədə və orada Naxçıvan deputatları ilə birlikdə. Bu zaman Heydər Əliyev oradan addımlayaraq tribunaya doğru istiqamət götürdü və gəlib bu tribunadan demək çıxışını başladı. Heydər Əliyev zalda sakitlik yaratmaq üçün sol çiyini üstə vurularaq sesiyanın aparan rəhbərliyə, sesiyanın sədrliyinə narazılığını bildirdi. Rəyasət heyətindən kimsə Heydər Əliyevə qarşı nəsə dedi və Heydər Əliyev dönərək rəyasət heyətinə baxdı. O yanımdan çıxıb da onu necə bilmirəm. Mən belə desən dönüm, hələ də dönüm. Dönərək rəyasət heyətinə baxdı. Və o dönərək rəyasət heyətinə baxdı. Söz versəydilər, mən çox böyük məmnuniyyətlə danışardım və etirazımı bildirərdim. Təəssüf ki, söz verilmirdi və buna şərait yaradılmırdı. Heç bir vaxt mən Heydər Əliyevi müdafiə üçün orada artıq əsas hərəkət eləməzdim. Çünki mən bilmirdim ki, Heydər Əliyevin proqramması nədir. Heydər Əliyevin çıxışı zamanı zalda bir hay-küy qopdu. O dövrdən uzun müddət keçmişdir. Mən bu haqda çox düşünür və bir daha gözümün qarşısına o günləri gətirirəm. Və sözün əsil mənasında, bəlkə də mən o vaxtı dövrü üçün xəcalət çəkirəm. Respublika dövləti öz suveren hüquqlarından istifadə edərək onları dərhal geriyə qaytarmalıyım. Lakin belə olmayın, əksinə qoşunların Bakıda indiyə qədər saxlanılması zərur hesab edir. Elmirə Qafarovnanın vətəndaşlar... Mən tribunaya qalxıb çıxış etməyə başlayanda artıq salonda cürbəcür mədəniyyətsiz, demək olar ki, ədəbsiz deputatlar tərəfindən, bəziləri tərəfindən qışqırıqlar, replikalar başlandı. Mənim çıxış müddətim, reqlament nəzərdə tutulmuş çıxış müddətim hələ sona çatmamış, qışqırdılar ki, reqlament, nə bilim, ayaqlarını yerə vurmaqla, səs-küy salmaqla mənə mani olmaq istədilər. Məlumdur ki, Sovet İttifaqının Komünist Partiyasının tərkib hissəsi olan Azərbaycan Komünist Partiyasının Mərkəz Komitəsinin platforması halkı birləşdirə bilməz. O halk arasında nüfuzdan düşmüş, bütün halkın iradəsini təmsil etmir. Komünist Partiyası hakimiyyətdən tamamilə imtina etməlidir. Azərbaycanın o vaxtki rəhbərləri bilirdilər ki, ola bilər mənim çıxışımın qarşısını ala bilməsinlər. Ona görə də bir neçə xüsusi oratorlar hazırlanmışdır ki, onlar mən çıxış edərkən mənim əleyhimə sözlər desinlər, yaxud keçmişdə mən Azərbaycanda işlədiyim zaman güya mənim bıraxdığım səhvlər haqqında danışsınlar. Уважаемые депутаты, я выражаю категорический протест против ведения такого ведения нашего парламента. На прошлой сессии в своем выступлении и затем от микрофона
было предложено, и я предложил, создать комиссию по проверке деятельности депутата от Неграмского округа Алиева, бывшего первого секретаря ЦК Компартии Азербайджана. Ancak bunlar mani olabilmediler. Ben öz sözlerimi dedim. Ne komisye yaratma istiyorsunuz? Ne komisye yaratma istiyorsunuz? Aydın size. Ben öz sözümü diyorum burada. Ben söz diyen kimi, ben aleyhine komisye yaratmaz. Bu ne kadar demokratik işti. Bir vicdanınız olsun. Ben geçen defa dedim. Her bir auditoryada geçmiş benim bilmem Azerbaycan'da faaliyet göstermemişler. Sen de göstermişsin yoldaş Orucu. O bizi yoldaşlarına gösterdiler. Halkımız bir yerde göstermişiz faaliyeti. Ve Semet Sadrani de bugünkü çıkışlarına inanmaya razı böyle. Çünkü o kanyuk buraya bunu deneyen alandı. Bizim haç niyetimizin vaktinde bir adam avaz okuyordu. İndiki haç niyet vaktinde başka avaz okuyor. Versi bu tehdikler, versi bu tezikler. Ben bir vatandaş gibi, deputat gibi öz sözümü yemeye ihtiyarım var. Ve bu sözü de ben demişim, aynı şeyden ben ve etrafımda bu tezikler gelmeyesiniz. Hemen o sesiyadan çıkış eden insanların ekseriyeti onun vaxtında müxtəlif vəzifələrə irəli çəkilmişdi. Onun rəhbərliyi altında işləmişdilər və ona hər zaman öz sədaqətini, dırnaq arası sədaqətini nümayiş etdirməyə çalışırlar. Amma deyil ki, bunlar hamısı konyunkturaydı, bunlar hamısı yalan idi. Və həmən adamlar 93-cü ildə Heydər Əliyev Milli Məclisə sədr seçiləndə həmən o adamlar ki, onun əleyinə çıxışlar edirdi, onu təhqir edirdi, həmən o adamlar ona əl çalırdılar.